Təbib və Alman Azərbaycan Tibb Assosiasiyasının birgə təşkilatçılığı ilə Almaniyada yaşayan azərbaycanlı həkimlər vətənə gəlib. Avropanın nüfuzlu tibb müəssisələrində çalışan müxtəlif ixtisaslı həkim mütəxəssislər Sağlamlıq Körpüsü layihəsi çərçivəsində Cənub bölgəsinə səfər edərək yüzlərlə vətəndaşa tibbi xidmət göstərir. Bu cür şərait yaradılıb ki, biz gəlib Masallı rayonunda öz az da olsa öz biliklərimiz nə qədər bacarıqsa öz töhfələrimizi verməyə belə bir şərait yaradılıb. Bu layihənin ərsəyə gəlməsində təbib və bizim Almaniyada təsis etdiyimiz DMF, yəni Alman-Azərbaycan Tibb İşçiləri Dərnəyinin böyük rolu olub. Bu tip layihələr davamlı olmalıdır. Azərbaycanda xüsusən regionlarda insanların tibbi xidmətə çatarlığının artırılması üçün. Layihənin ərsəyə gəlməsində əməyə keçən hər kəsə təşəkkür edirəm. Tibbi müayinələrin təşkili, xəstəliklərin erkən aşkarlanması, müalicə işinin təşkili və tibbi maarifləndirmənin genişləndirilməsi məqsədi ilə həyata keçirilən layihə çərçivəsində mütəxəssislər təkcə Masallı rayonunda 450-dən çox pasiyenti müayinə edib tibbi dəstək göstərib. Bu gün Sağlamlıq Körpüsü layihəsi çərçivəsində cərrahi xəstəliklərlə bağlı olan problemləri olan xəstələrin müayinəsini həyata keçiririk. Azərbaycanda və Azərbaycan xalqına, millətinə xidmət göstərmək, Azərbaycan xaricində yaşayan xaricə təhsil almış həkimlər olaraq bizim üçün böyük bir qürur hissidir. Artıq 15 ildir ki, Almaniyada yaşayaram. Tibb təhsilimi Azərbaycanda almışam. Sonra Azərbaycanda dövlət proqramı çərçivəsində Almaniyaya gedən təqaüdçülərdən biriyəm. Hal-hazırda plastik rekonstruktiv cərrah kimi çalışıram. Biz sevinirik ki, Azərbaycanlı bir həkim kimi bölgələrimizdə Azərbaycan xalqının xidmətində dura bilirik. Avropada ixtisaslaşmış həkimlərin iştirakı ilə həyata keçirilən layihə çərçivəsində valideyn və şagirdlərlə görüş keçirilib. Onları maraqlandıran sualları cavablandırıb və tibbi maarifləndirmə həyata keçirilib.